Salam əziz məsləhətçilərimiz, hörmətli izləyicilərimiz. İndi sizə Faberlic'in ICL seriyasından kariyer kosmetikası olan 18-44 artikullu hidrofil yağ haqqında məlumat vermək istəyirəm. Bu hidrofil yağ üzdən makyajı silmək üçündür. Silmək yox, o makyajı üzdən təmizləmək üçündür. Bu həm gözdə, həm kibridə, həm qaşda, həm üzdəki tonal kremi, hətta dodaqdakı pomadanı belə silmək üçündür. Və niyə məhz yağ? Bu yağı üzümüzə vurduqda, əldəki isti ilə təmasa düşəndə yağlılığını aparıb südə çevrilir. Və bu yağla biz bütün üzümüzdəki kosmetikanı silə bilərik. Sildikdən sonra isə bunu ilıq su ilə yumalıyıq ki, geçsin. Niyə məhz yağla? Bunun tərkibində, hidrofil yağın tərkibində flüqo yosunu var və ağ tut, Asiya ağ tutunun ekstraktı var. Bu da antioksidant effektidir. Bir dənə əsas məsələ bu yağı üzdə yarım saniyədə, yarım dəqiqədən çox saxlamaq olmaz. Çünki allergiya reaksiyası verə bilər. O da mənə vermir, yəni mən çox eləmişəm. Üzə vurub masaj eləmək lazımdır. Yağlılığı apar. Üzümü yudum. Çox gözəl effekt verdi. Yəni yağlılıq qalmadı üzdə və bütün kosmetika getdi. Yəni losyondan da istifadə edə bilərsiniz, amma əgər istəyirsiniz ki, Koreya qadınlarının üzü kimi üzünüz gözəl olsun, üzünüz parıldasın və qırışsız olsun, onda siz ICL seriyasının 0844 artikullu hidrofil yağından istifadə edin. Uğurlar.